uzaklaşan ulu babam. Bu gülümden dünerime uzaklaşan ulu babam. Güleşleşen, dumanlaşan ruhumla sen. Ayağadır seni dinleyen. Ses getmeyen, el getmeyen qədim tarix dərəsindən. Ses ver mənim səsimə sən. Sənə gələn, səndən ötən nə idi belə? Səndən ötüb qardaşına dəydi belə? Bunu hamı neçə dəfə ata, oğul, qardaş hissi hatalandı. Bir şəhərin beş qardaşın xanlığına parçalandı. O zaman mı bitdi bizim dilimizin, sənin mənim qabarda? O zaman mı bitdi bizim dilimizin, səninləyən ulu babam? Bu məsəli kimdi yazan? Hansı soysuz ata idi, ataların imzasını çəkib ona mühür basan? Alınızı dastanlardan oğlayaram, ruhunuzu qıymət qıymət oğlayaram. Dəli çoban, ulu babəc, Dəli Donqul, Eyxan Eyvaz, Gizir oğlu Mustafa bəy, əgər ki siz bu məsələ qol çəkdiniz, sonra hansınızla xalqa gələn bir qəzadan öz başına yana idi. O qəza bir topa dönüb, Səttərxanın tifabına yaman dəydi. Məndən ötdü, məndən ötdü, sevincə bax, qeyrətə bax, bunu qəza xilqətə bax. Məndən ötdü, qulağımdan getmir bu səs, zərbələri qardaşına, sirdaşına ötürərkəs. Elə bil ki, bax bu gecə, qulağımın dibindəcə, xətani sınıfına, qəhqəh çəkdi sonra-sonra. Səhərəcan başına yüz qədəh çəkdi, o qəhqəhin dalgasından, o məsliyə baş fırladan havasından. Qopan daşdı Azərbaycan torpağında, Araz boyda şırım açdı. Bunu dedi Bakı xanı, bunu dedi İbrahim xan, bunu dedi Şəki xanı. Sən olmadın Azərbaycan.